Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Amerikalı məşhur aktyor Mark York vəfat edib. Bir az xəbər verir ki, 55 yaşlı aktyor müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Onun ölüm səbəbi isə hələlik açıqlanmayıb. Qeyd edək ki, Mark York Office serialı ilə məşhurlaşıb. Dəfələrlə boşanmaq istəmişəm. Ciddi yox, amma söz-söhbət o həddə gətirib. Bir-birimiz anlayırıq, amma müəyyən qısqancılıqlar yaşanır. Axşam az xəbər verir ki, bu sözləri müğənni Şəbnəm Tovuzlu onun sirri proqramında deyib. O, həyat yoldaşının qısqancılıqlarından bəhs edib, daha çox geyim üstündə olur. Bəzi geyimlərə qarşı çox ciddidir. Düzdür, mən çox açıq qısa geyinmirəm. Səhnə adamıyan bəzi paltarlar olur ki, geyinmək istəyirəm. Daha şalvarları sevmir. Bir də mediada çıxan xəbərlərə görə əsəbləşir.